Mis Bum Bum 2019 dünyanın en güzel umbası yarışmasının galibi müəyyənləşib. Akşam az haber verir ki, 27 ülkeden kızların katıldığı yarışmada Brazilyalı Playboy modeli Suzy Cortez galib olub. O, həmçinin 2015-ci il Braziliyada keçirilən eyni adlı yarışmanın qalibi olub. Bütün dünyanın maraqla izlədiyi yarışmada ikinci yerə Fransalı Ryan Laura Souza, üçüncü yerə isə Böyük Britaniyalı Jessica Lopez layiq görülüb. Qeyd edək ki, müsabiqə Kaku Oliver tərəfindən 2011-ci ildə əsası qoyulub. Yarışmanın əsas şərti iştirakçıların üzərində hər hansı plastik əməliyyatın aparılmamasıdır.